Görüşəndə xoş görüşək. Dildə xoş bir kəlam olsun. Salam Allah salamıdır. Alanlara salam olsun. Xoş gördük sizləri əziz Qəbələlilər və Qəbələnin çox dəyərli qonaqları. Bir şeyi insandan istəmək zəlalətdir. Versə minnətdir, verməsə xəcalətdir. Allahdan istəmək mərifətdir. Versə neymətdir, verməsə qismətdir. Gəlin bu körpə balaların xoşbəxtliyini, onların həyat yolunda uğurlu olacağını Allahdan istəyək və ümid eləyək ki, onlar xoşbəxt, firavan bir ömür yaşayacaqlar. Valideynlərinə, böyüklərinə layiqli bir övlad olacaqlar. Bugün bu körpə balalarımızın valideynlərinin, onların əzizlərinin sevincini onlarla bir yerdə bölmək üçün gəlmisiniz. Minnətdarıq bu məclisə zəhmət çəkib gələnləri, özlərini bu ailəyə doğma, əziz bilənlərə, sevincini saf niyyətlə bölənlərə, gələn ayaqlarınız var olsun deyək və musiqiçilərimizi təqdim edək. Deyirlər musiqi elin sevinci, deyirlər hər xalqın qalib səsidir. Ay Qaçay, bəlkə də insanın ana torpağa böyük minnətdarlıq ifadəsidir. Musiqiçilər olaraq biz az görsənə bilərik, amma inanın ki bir ordu var burada. Qaçay Kəlbəcərli kimi mehman, Toğrul Mehmanoğlu kimi qardaşımız iştirak edir burada. Və icazənizlə dostlar, söz musiqinindir. Söz Qaçayın, söz Qaçay Kəlbəcərlinin və Toğrul Mehmanoğlu'nundur. Buyurun.